Kənd Təsərrüfatı Nazirliyi Əkinçilik Elmi Tədqiqat İnstitutu ilə Moran Agro MMC arasında açıq tarla platforması layihəsi çərçivəsində İsmayıllıda növbəti görüş keçirilib. Layihənin əsas məqsədi müxtəlif aqroqulluq şəraitində üç sort üzrə toxum becərilməsinin təmin edilməsi və fermerlərə nümayiş etdirilməsidir. Moranaqro şirkəti ilə 2019-cu ildə Əkinçilik İnstitutu arasında bağlanmış müqavilə əsasında birgə demək sortların, əkinçilik institutuna aid olan sortların Moranaqronun əkin sahələrində müxtəlif istiqamətlərdə gübrə normaları tətbiq edərək öyrənilməsinə başlamışıq. Elm əsaslarla elsortların öyrənilməsi bölgə fermerləri üçün yeni bir qapının açılması olacaqdır. Layihə çərçivəsində fermerlərin sahələrə yerində baxa bilmələri üçün şəraət yaradılıb. Moran Agro nun respublikamızda 20-yə yaxın mağazası fəaliyyət göstərir. Sünbül mağazalar şəbəkəsi əkiləndən biçilənə qədər əgər fermerlər hər hansı bir problemlə rastlaşırlarsa, bu zaman bizim qaynar xətlərə zəng edirlər. Biz onların rastlaşdığı problemi araşdırırıq, onlara doğru düzgün tövsiyələrimizi veririk. Bu layihə vasitəsilə yerli toxum sortlarına marağın artırılması və düzgün aqrotexniki qaydaların mənimsənilməsinə nail olunacaq.